Dünən mən cənab prezident evdən dedilər çörək al 40 qəpiyə çörək. Mən satıcını anlattım ki, salam, bu müraciətimi Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevə. Cənab Prezident, cənab Ali Baş Komanda, mən Kərimov Fərman Ramizoğlu, Saatlı rayon sakiniyəm, ailəliyəm. İki dənə körpə evladım var. Biri 7 yaşında, biri 5. Cənab Prezident, cənab Ali Baş Komandam, artıq mən yoxsulluqdan evladımın üzünə baxa bilmirəm. 3-cü aydır ki, işdən çıxmışam. DOS iş mərkəzində işləyirdim. Özüm də cənab prezident evsizəm. Kirayə qalırdım. Qallamda, hazırda. 3-cü aydır cənab prezident işdən çıxmışam. İşlə heç kim eləmir təmin. Mən evladlarımın ehtiyacını qarşılaya bilmirəm cənab prezident. Utanmam. Evladımın qarşısında mən utanmam. Hörmətli Ali Baş Komandan, cənab prezident İlham Əliyev, mən neynim? Mən neynim cənab prezident, neynim? Evladımın qarşısında acizəm. Evladımın ərzağını alamıram, çörəyini alamıram. 3-cü aydır işsizəm. Kira pulunu verə bilmirəm. Kira pulunu verməkdən ötürü mən keçən ay evdə tostoğran maşını var idi. O satdım, üstünü ondan 3 manat, ondan 5 manat düzəltdim. Evin kira pulunu verdim. Cənab prezident, oğlum Məhdi sentyabrda məktəbə gedir, 2-ci sinifə. Mən onun məktəb paltarını alamayacağam. Dərs ləvazimatlarını alamayacağam. Cənab prezident, mən məcburiyyətdən bu videonu çəkdim. Mən məcburam. Mən məcburam ki, vətəndaş olaraq sizə ümid eləyəm. Mən məcburam ki, əllərimi sizə açalım. Mən utanmam ailəmin yanında. İmkansızdan utanmam. Dünən mən cənab prezident evdən dedilər çörək al 40 qəpiyə çörək. Mən satıcını anlattım ki, pulum qalıb evdə, çörək vermək istənəm. Evdən gedim götürüm gəlim, verəcəm pulumu. İndi həmən marketin qarşısından keçəndə utana keçirəm. Mən evladlarımın arzuqəsini alamıram. Mən evladlarıma baxa bilmirəm, utanıram mən. Ərzağını alamıram. Ailə sahibiyəm mən. Bu ölkənin vətəndaşıyam mən. Dərdimi deyiləcək adam tanımadım, cənab prezident. Onun üçün sizə müraciət elədim. Mən vətəndaş olaraq sizdən xahiş edirəm. Sizdən xahiş edirəm və kömək edin, evladlarımın yanında utanmağa qoymayın. Cənab prezident, mən çöplü sudan, taxta biçenlikdən, almamaqdan, ala bilməməyə görə evladlarımın qarşısında utanmam. Axı onlar uşaqdır. Onlar uşaqdır, cənab prezident, mənə başa düşmürlər. Hər gün evə gedəndə qarşıma qaçırlar. Ata nə almısan? Ata çöplü su aldın bizə. Mən onlara cavab verəmirəm. Boğuluram cənab
prezident. Bir neçə dəfə intihar eləmək istəmişəm. Sizdən xahiş edirəm. Çox danışamıram, bilmirəm. Fikrimi tam çatdıramıram. Çarəsizəm. Cənab prezident, vətəndaşın Kərimov fərman çarəsizdir. Çarəsizəm mən. Evsizəm. İşsizəm. Evladımın qarşısında utanmam. Çöplü su taxta biçini ala bilmədiyimə görə utanmam. Çörək alanmadığıma görə. Xahiş edirəm cənab prezident. Kömək edin. Kömək gözləyirəm sizdən. İnanın təmiyyətimə. Xalq həqiqətən sizi sevir. Mən bu gün də onu sevirəm. Dəstəkləyirəm. Xalqla onu. Çox xahiş edirəm. Kömək edin mənə. Mənə qoymayın ailəmin, evladlarımın yanına utanam. Çox sağ olun.